Bugün sizlere 9 tip insan hakkında bahsetmek istiyorum. 1. İnsanlar var, küləyd. Bugün burada, sabah orada. Daimi ve sabit hiç ne yoktu. Maraqları tez-tez değişir. Uzun müddetli bir yerde kalmağı sevmirlər. 2. İnsanlar var, çiçəkdilər. Onlarla çok dikkatli olmaq. Onları pis havadan korumaq lazımdır. Çünkü onlar kövrək ve həssasdılar. Ancak bu kövrəliyin öz cazibəsi ve cəlbediciliyi var. Onlara qayğı göstərməyə ve özünü güclü hiss etməyə imkan verirlər. 3. İnsanlar var, kitabxanadırlar. Siz həmişə onlardan nəsə öyrənə, yeni bilik üfüqləri kəşf edə bilərsiniz. Xüsusən də səbriniz varsa və çox boş vaxt sərf etməyə tənbəl deyilsinizsə. 4. İnsanlar var, labirintdilər. Onlar gözlənilməzdir. Heç vaxt sizi nə gözlədiyini və münasibətlərdən hara aparacağını təxmin etmək mümkün deyil. Lakin tapmaca nə qədər mürəkkəb olsa, onların həlli prosesi bir o qədər maraqlıdır. 5. İnsanlar var, yaşıl dərədirlər. Onlarla hər şey asan və rahat olur. Onlarla bütün problemləri və çətinlikləri bir kənara qoyursan, pəncərədən bayırda əslində yağış və çovğun olduğunu, yuyulmamış qab-qacaq olduğunu bir anlığa belə unudaraq dincəlməyi bacarırsan. 6. İnsanlar var, atəş və şanlıqdırlar. Onların partlayıcı bir xasiyyəti var və kifayət qədər güc olduğu müddətdə şənlik, dolğun həyat hissi, sonsuz bir karnaval bəxş edirlər. Xoşbəxt ol, çünki vaxt çox sürətlə keçir. 7. İnsanlar var, granitdir. Onlarla birlikdə heç bir şey olmayacağını və həmişə qorunduğunuza əmin ola bilərsiniz. Çətin vəziyyətdə arxalana və güvənə biləcəyiniz biri var. 8. İnsanlar var, uçurumdur. Sonu pis olacağını bilirsən, amma uçuruma baxmaq cəlb edici gəlir. Əlinlə bilinməyən bir şeyə toxuna bilmək. 9. Və insanlar var, brilliantdılar. Sən ona baxırsan və hər dəfə insanın yeni bir tərəfi açılır. Mənfi və ya müsbət, fərqi varmı? Sadəcə öyrənirsən və heyran olursan.